Yeməkdən söhbət getmir, bir gəlib baxır ki, sən xəstəsən, nəyin var? Əgər mən xəstəyəmsə, başa düşürəm, mən xəstə ola bilərəm, olar ki, birisi olanda. Bəs mənim gəlib bir müalicə gəlib, nəsə bir baxan lazımdır, heç kim yoxdur. Bir xanım gəlib, həkim bir xanım gəlib, deyir, mənə heç bir məlumat verən yoxdur, heç də xəbərim yoxdur. Aydındır, biz hara gedək? Bir stəkan çay nədir verilmir? Qaynar xətt nə qədər zəng eləmişik, kanallara qədər zəng eləmişəm, sizlərə. Belə şey olar. Şəkər xəstəsi var. Bu neyinə məndir? Yemək yeməlidir, ən azından bir çay içməlidir. Yox, sizin tibb işçilərinə qoyduğunuz hörmət budur. Xanım, biz tibb işçiləriyə həkim sestralarıq. Siz bizim başımıza bu oyunu açırsınız. Görünün də adi vətəndaşlar sizdən nələr çəkirlər. Belə şey olar, elə bilmək yox, siz düşmürsünüz bura. Biz şəkər əmək, biz sənə qonu içəcəyəm. Niyə, doğru, biz sizi gözləyə bilərəsiniz. Yoxsa biz hara olaraq bir dəqiqə yox, xanım. Yenə indiyə kimi hansısa bir xəstəni yoxlayıb müayinə eləyiblər. Yenə bir qada eləyəmirik zəng vuraq, saytına girək. Xahiş edirəm, bizə 10 dəqiqə, 5 dəqiqə baxaq. Sən kimsən qaqa? Gəlin, nə bura qorxmursunuzsa bura gəlin. Gəl burada qaqa, gəl bura. Oradan durdun. Gəl buradan səs çıxardırsan, gəl bura. Gəl yaxına da gəl. Səsini çıxardıb oradan qayıdırsan. Nəyə çox qaçırsan? İnşallah. Kənardan baxana döyüş asan deyə, dalda hamınız işlə dönənlərsiniz. Şakal. Qarnım da verir qabağa.